Siz hakimlərə toxunulmaz deyə onları daha da şərəfləndirirsiniz. Mindirmişsiniz başımıza. Kanalımıza müraciət edən Lalə Babaşova bildirir ki, övladı Fariz Babaşov Ülvi adlı şəxsi ürəyindən bıçaqlamada təqsirli bilinib və Bakı Ağır Cinayətlər Məhkəməsində Cavid Hüseynov adlı hakimin sədrliyi altında keçirilən məhkəmə prosesində ona 6 il azadlıqdan məhrum edilmə cəzası verilib. Lalə Babaşovanın iddialarına görə zərər çəkmişin ürək əməliyyatı edildiyi bildirilsə də, o zərər çəkmişi müxtəlif xəstəxanalara apararaq ürək nahiyəsində belə bir əməliyyat izi olmadığını görüb. Vətəndaşın bir digər iddiasına əsasən ondan 40 min manat rüşvət tələb edilib və şəxsi sözü gedən məbləği vermədiyi üçün övladı həbs edilib. Təfərrüatlar video reportajda. 2020-ci ilin aprel ayının 24-də mən rayondaydım, qohumumun evindeydim. Böyük oğlum zəng vurdu ki, mama bəs deyirlər, adam bıçaqlayıb. Getdim Sabunçu xəstəxanasına. Bir qadına yaxınlaşıb xahiş elədim ki, mən Ülvünü göstərsin. Gördüm ki, uzaqdan elə yarı çılpaq bir oğlan oturub. Salam verdim, mən Farizin anası dedim. Bu gözü ilə belə elədi, qatı xala, mən heç bir şikayətim zadım yoxdur. Ha, bəs mən demişəm ki, bə, parkda iki dənə oğlan məndən siqaret istədi. Bu onun mənimlə və xalasının yanında olan hadisələrdir bu. Bəs parkda iki siqaret istədilər məndən. Mən dedim, yoxdur, bunlar da mənim prinsipədir, dalaşdıq. Ha, bəs axşam özüm gəlmişəm bura, öz əyağımla. O vaxtı Farizin telefonu bağlıydı. Bağlıydı, nömrəsi bağlanmışdı daha doğrusu. Orada Eter adında bir qadından telefonunu istəyir, Samsung balaca telefonlar var. Deyir, ver telefonu mənə, nömrəmə qoyub, evə zəng vurum. Nömrəsini qoyur, atasına da zəng vurur. Ki, narahat olma, ata, burada yaxınlıqdayam, indi gələcəm. Sonra aparı telefonu qaytarmağa, telefonu qaytaranda Lida həmin bunların qapısını döyəndə dəmir qapıdır. Lida qışqıra-qışqıra, axlaqsız sözlərlə oğlumun qabağına çıxın, nə var bu vaxtda qapını döyürsən? Bu da deyir ki, Fərid ona deyir ki, ağzının danışığını bil də, mən səsin o bu döyürəm, mənim bu tonda danışasın. Anonun telefonunu şeyləmişəm, qaytarmağa gəlmişəm. Sonra burada o, bunun nişanlısı, Ülvü, çıxır mənim oğlumun belə çiynindən belə vurur ki, nə deyirsən, nə qışqırırsan? Mən də oğlumun sinəsindən tutur, itəliyir divara ki, sən nə deyirsən? Bu şimdi hadisə belə ki, oğlan götürür yerdən odunu, bir iki mən oğluma. Mən də deyir, götürdüm deyir, özümü da dırnaq tutandan belə deyir, fırrada, təsəvvürə gətir. Bir balaca, 2 millidən də az, 2 milli olar ya olmaz. Buradan cırıq əmələ gəlib kutqada, balaca cırıq deşidir. Belə eləyib kutqanı da birdən dalından balaca bir cırıq əmələ gəlib. Bu belə eləyir pilkanı, cırır bu kutqanı. Bunlar ayrılıb çıxıb gedib. 7 dənə Ülvünün fərqli bir-birinə zidd olan ifadəsi var. Amma 7-sində də eyni sözü yazır ki, təxminən 40 dəqiqədən sonra Ramin adında oğlanın bir evinə gedir. Gedir görür ki, Fərid oradadır, cümür Fəridin üstünə. Burada da yenə bunlar süpürləşirlər, əlbəyaxı olurlar. Qadınlar bunları aralayır. Oğlum evə gəlir, Ülvi orada qalır. Təcilin yardımın giriş, daha da qəbul saatı 2:58-dədir. 2:58-də Cavid Hüseynov, bunları sənə deyirəm, çünki sən bunların heç birini araşdırmadın. Cavid Hüseynov da o dedim ki, sizə qızım, Ağır Cinayətlər Məhkəməsinin hakimidir. Mənim oğlumun işini aparam. Sabunçu xəstəxanasına qızım giriş saatı. Giriş saatı 5:40-da. Qəbul olunub Ülvi Hüseynov Sabuncu xəstəxanasında 5:40-da qəbul otağında. Həkimin dediyinə görəsə 3:23-də operasiya eləyib bunu. Neysə, Ülvünü buradan xəstəxanadan götür, təcili yardımdan aparırlar xəstəxanaya. Ülvünün dediyinə görə və həkimin, onu əməliyyat edən həkimin ifadələrində də görsənir ki, həkim xəstəxanada olmayıb, həkimi evdən çağırıblar. Hər ikisinin ifadəsində var bu. Ülvi Hüseynov deyir ki, mən aşağısı bir saat yarım gözlədim xəstəxanada. Evdən həkim çağırdılar. Sonra evdən gələn həkim mənim venama iğnəni vurdu. Gözümü açanda mən gördüm reanimasiya şöbəsindəyim. Və mənə Səbuhu Xəlilov adında bir həkim dedi ki, sən ürəyindən əməliyyat olmuşsan. Oğlanı 11 gündən sonra xəstəxanadan çıxardı. Bunlara da deməmiş, heç ki sakitcənə oğlanı 3 dənə dövlət xəstəxanalarını apardım, TUSAB-la institutu apardım, 5 nömrəli xəstəxanayı apardım, bir də ki, dəmir yol xəstəxanasını. Ürək kardioloji şöbələrini apardım, professorları müayinələrdən keçirdim və müayinələrdə görüldü ki, bu uşaqda heç nə yoxdur. Professorun verdiyi sənəddə açıq-aşkar bilindi ki, uşağın ürəyində heç bir xəsarət yoxdur.
normal şəkildə bunu aparıb qoydum Səbuhu Xəlilovun stolunun üstünə və səs yazmasında qoydum. Səbuhu Xəlilov ilk hərəkəti sıraz özünü itirdi, durdu kağızları cırdı. Mən belə hədəliyə qayıtdı, dedi ki, mən gedib yatacağım, indi gör sən oğlun başından oynaşdıracağım. Elə oradaca da bütün mənim uşağımın işlərini elə orada körüradım, sən demə. Prokurorluqla, buradakı bilmirəm, polis idarəsi ilə, sabuncu xəstəxanası bir-birinin əlinə vurur. 40 min pul istədilər. Mən sonradan, bu gün başa düşürəm ki, ürək əməliyyatı üçün Səbuhu Xəlilov nəcə 1000 manat pul istəyib də? 1000 manat nədir ki, ürək əməliyyatı üçün? Sonradan bu 40 min istəyəndə başa düşdüm ki, gördüm ki, bu prokurorluqla sabuncu xəstəxanası bir-birinin əlinə vurur. Sən xəstəlik tarix kartiskaları, şeylərində, yəni, nə deyirlər onu? Hə, onu, deməli, bu ağırlaşdırır, prokurorluq da statyanı ağır yazır. Oğlan özü də gəldi, qaldırdı sinəsini Cavid Hüseynovun qarşısında. Dedi ki, mən özüm özümdən də şübhəliyəm. Mən, dedi, ürəyimdən xəsarət almamışam. 6 dənə dövlət iddiamçısı dəyişdirdin. Mənim oğlum bir gün qalxdı, dedi ki, keçən dəfə bu prokuror burada yox idi da, bu prokuror nə biləcək ki, söhbəti nədən gedir Cavid Hüseynov? İstintaq vaxtında da 4 dənə müstəntiq dəyişir mənim oğlumun işində. Bilirsiniz, nəydə, söhbətin nədən getdiyin, mənim oğlum ona deyəndə Cavid, sən narahat olma, mən özüm onlara demişəm. Beləliklə 6 il iş... Kim çıxdılar mı oradan heç olmasa? Yatdığım bəli, 2 ildir oğlum oradadır, Şuvalandadır. 2 ildir mənim oğlum tutulub, oğluma hələ hökum kəsilməmişdi. Avqustun 5-də kəsilib. Amma o uşaqlar ki, gəldi orada ifadə verdi, Şamildir, Reginadır, Eteridir, hansı ki ifadə verdi, onların hamısını tutdular. Mən hüquq şurasına gelmişəm, orada Fuad müəllim var. Mən dedim ki, oradan mən məhkəmə hakimdən şikayət eləmişdim. Getdim sənədlərimi, dedim ki, mən şikayət eləmişəm. Şikayət ərzim, qatı ki, sənin şikayət ərzin yoxdur. Dedim, necə yəni, məhkəmə hüquq şurasında boz qurtuşurlar. Mən şikayət ərzimi ora atmışdım, postdan göndərməmişdim. Heç bir yerdən, orada içəridə məhkəmə hüquq şurasını axtardı Fuad, yoxdur burada, yoxdur burada. Mən ərzə yazdım ki, hökmü istəyirəm. Cavid Hüseynov hökmü vermir. 20 gündən sonra da getdim ki, 19 gündən də sonra gedib yazıb təzədən piçat vurdurdum ki, bugünə qədər bizi protokolla tanış etmir, mənim vəkilimi protokolla tanış eləmir. Cavid Hüseynov, niyə məqsəd nə idi? Obyektiv iş aparsınlar, çox xahiş eləyirəm. Yazıb vermişəm apellyasiya məhkəməsinə ki, iş istintaqla geçsin. Ücəv yazıb vermişim, bu xahiş eləmişim. Fikrət Məmmədovdan xahiş eləyirəm, Ədlə Nazirliyindən ki, bu işi özü nəzarətə götürsün. Çox xahiş eləyirəm Fikrət müəllim, nəzarətə götürüb, bu işi istintaqla aparılıb, həqiqəti üzə çıxardın. Hakimlər hakim deyil, maklerdir, insan alveri ilə məşğuldular. Pulum var, bəli, mən də bilirəm ki, mənim 40 min pulum olmuş olsaydı, bugün oğlum mənim yanımda oturacaqdı. Mənim 40 min pulum olmadığı üçün mən bu günləri oğlum Cavid Hüseynov kimi qeyri-obyektiv işləyən, qeyri-obyektiv, cinayəti örtbastır edən, İstədiyi qədər məlumatlandırdı, istədiyi qədər faktları gətirib qoydum, istədiyi qədər sübutları gətirib qoydum. Bir dənə sübutu araşdırmadan 6 il oğluma hökum kəsdi. Siz hakimlərə toxunulmaz deyə-deyə, onları daha da şərəfləndirirsiniz. Mindirmişsiniz başımıza.